Mən Osman Xalilov yenə də təkrarən ölkənin prezidenti İlham Əliyevə müraciət edirəm. İlham Əliyev siz Azərbaycanın bayrağını öpərək and dişiniz ki, mən hər bir Azərbaycanlının prezidentiyəm. Özünüz ediniz ki, xalqın birinci xidmətçisi şəxsən mən özüməm. Məmurları da təyin edərəm ki, gedin xalqa xidmət edəyin. İlham Əliyev Özünüz deyirsiniz, məndən məktubları, telegramları gələn cizlədillər mənə yalan danışırlar, göstərmirlər. İlləarı belə olmayacaq. Yazın, göndərin, hər şey başa yaxalacaq. İləməliyev, sizə şəxsən mən özüm yüzlərlə məktublar, telegramlar ünvanladım. Sizin elektron poçtunuza məktub ünvanladım. Hamısının bildirişlərini aldım, çatdırdı deyə. Amma bu günə kimi bir cavab ala bilməmişəm. İləməliyev, sizədirsiz, yazın, göndərin. Əgər sizdən Məclibləri, teleqramları gizlədirlərsə, şəhədləri gizlədirlərsə, bunun günahı kimdədir? İlham Əliyev, həmin məmurları siz təyin etmisiniz də? Ki gedin xalqa xidmət edəyindiyiniz. İlham Əliyev, dedim ki, 14 fevral 2019-cu il tarixində Qaporova Şahnaz Məmmədəyqızı evdə olanda evmə giriblər. Evimi dağıdıb töküb, evimdə məxsus olan pulumu aparıblar. Qaporova Şahnaza dəyərək işgencələr veriblər. Bu barədə Oğuz rayon polis şöbəsinə getdik tecriklərə məruz qaldıq. Yəni Ramil Şükurov rəisi məvini məni başımla ölümə hədələdi. Üstümə şərlərlə qaldılar. Şərlər, şərlər vasitəsilə məndən rüşvətlər, pullar aldılar. Başparahovda Aidən Əliyev prokol Şinəsə də öyrək dedi ki, get arasan şəhət elə heç kimdən qorxmuram, sən kimsən. Başıdan vəcil tutdu, Məhdəmi Əliyev. Yusif Şeyxov adında bir dəfə ağzına gəldilər. Qaparov Şahnəzdan izahat götürəndə prokurorluqda onun yanında oturdu. Qaparov Şahnəzdan çıxandan sonra dedi ki, vəkil Yusif Seyfalov mənim saçımıdan tutub, Auqtandil Babayev də prokurorun köməyi başıma yumruqla vuraraq izahatımı dəyişdirdilər. Ondan sonra mən hüquqanın servisi Cahangir Əliyev, Elşad Qudaqoğlu və Zahir adına vəkillə müqavilə bağladım. 2-3 dəfə Oğuza gəldilər. Qafarov bunlarla bu şərəfsizlərlə əl bir oldular. Qafarov şahsınızınızı tutub hüfədən zorla özləri də başa apardı. Onu Sütqa, başda Nadir deyən şəxsin evində geri saxladılar. Məhkəməyə çıxmağı qoymadılar, özləri də məhkəməyə çıxmadılar. Ondan sonra məsarıya vəzir hakim oğladı bir vəkillə məqara bağladım. Hə, bu da gəldi, getdi, gəldi, getdi. Axırda gəldi Ramil Soyum qovuma çıxdı. Yəni ki, Ramil Soyuq sinəsinə doğrulək deyirdi ki, get arası sən şikayət elə, mən Ramil Soyum qovuyam heç kimə də qorxmuram. Həmen vəkil də Əjdər Sarıyev də gəldi, arvadı tərəfdən Ramil Soyum qovuma çıxdı. Polislər qoym çıxdılar, albir oldular. Yenə də həmin kişi Şahnazı şəxsən mən şahid olmuşam, Ərzər Sarıyev məhkəməyə şeyi pol şöbəsinə apararaq. 6 saat mən Ramil Sovun otarında qaldım rəisi müavinini. Şahnazı aparıb işgencələr verib ağlına gələni yazdırıblar ki, güya pulu Şahnaz götürüb oğluna veribdi. İndi İlhaməliyev, bu olcidə hansı haldan danışaq? Vəkillər turan vəkillər mənim Şöyüb təhqir edirlər, var yoxuma bütün sübutları mən hər yeri qoymuşam. Pulmalırlar, işim aparmırlar. Polis şöbəsinə gedirəm, təziqlərə məruz qalıram. Şöyüşlərə məruz qalıram, işçənçələrə məruz qalırıram, ölümə hədələnlənirəm, başım məhələnlənirəm. Prokurorluq ayağına gedirəm, Əhdin Əliyevin sinəsinə doğruca keçmişsən, şəhət edə həşimən qorxmuram. Baş prokurorluğa gedirəm, baş prokurorla Fazil Həsənəli oğlu adlı general Mənə hədə qorxu gəlir ki, səniz şəhədatə görə sənin özün üstüb içəri saldılar. Mənd haql ola ola hara getmişəm məni haqsızlığı izləyə. Yəni haqsız deyəndə, yəni iş həllini tapmayıbdı. İlham Əliyev, yaxşı bu ölkədə biz şəhətidimizi kim eləyək? Siz də deyirsiniz bu məmurları təyin eləmişəm ki, gedin xalqa xidmət edəyin. Bunlar hansı xalqa xidmət edirlər? Bunlar özlərini qanun hesab edirlər, düzəldirlər də. Haqqları var. Çünki qanun işləməyən bir ölkədə hansı haqq-ədalətdən danışmaq olar? Bunlar özlərini qanun hesab edirlər. Onlar istəsələr vətəndaşı döyə bilərlər, söyə bilərlər, işkəncə verə bilərlər, rüşvət ala bilərlər. Nədirsə bunlar edə bilərlər. Çünki qanunun özləridir. Bunları da siz təyin edəmsiz İlham Əliyev. İndi biz haqqımızı kimdən tələb edəcəyik? İndi İlham Əliyev deyirəm 14 fevral 2019 il tarixində Qəpərova Şahnəzə Məmmədəqızevdə evməyə gəliblər. Evimi, otaqlarını dağılıb töküb, evim mənə məxsus olan pulumu aparıqlar. Qəpərova Şahnəzə də işçəncələr verib, döyüb pisliyə qoymuşlar. Qəpərova Şahnəz hara gedirsə prokurorluqda, polis şöbəsində hər yerdə işçəncələrə məruz qalır. İndi İlham Əliyev Deyərəm, mənim evə gələnlərin hamısının kimlikləri məlumdur. Yəni belə məlumdur ki, Qafqaz şahnəz mənim evimdə olan qadın sizdə də yazılıb, Mərhəman Əliyevlə də başprokolla daxili şernazəyinə məhkəməyə çıxaraq məhkəmədə bir-bir evə gələnlərin adlarını çəkib ki, yəni evə gələnlər Oğuz rayon polis şöbəsinin rəis müavini Ramil Şurovdur. Kaçqaçanların rəisxanası Rəyyəyevdir. Polislərdən Orxan Pərviz Məhənnə paspasdol Cavit, məhkəmədə çalışan Nazlı Abramova, Taleh Əzizov və digərləri. Ona görə də deyirəm ki, mənim evə girənlərin hamısının kimlikləri məlumdur. Ona görə İlham Əliyev, sizdən və sizin təyin elədiniz məmurlardan tələb eləyirəm. Araşdırılsın. Mənim evə gələnlər cinayətə cəlb edilərsə, mənim hüquqlarım bərpə olunub haqqım yerinə qoyulsun. Bu gün də mən bu qədər.